Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gündəlik dua və zikirlər. Gəlin, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin süd içdikdən sonra etdiyi duanı öyrənək. Allahummə bərik lənə fihi və zidnə minhu. Allahım, bu südü bərəkətli et və bizə daha çox süd ver. Keçək sözlərin mənalarına. Artıq hamımız bilirik ki, Allahummə Allahım deməkdir. Bərik, bərəkətli et deməkdir. Lənə, bizə deməkdir. Bizə bərəkətli et, bizə bərəkət ver deməkdir. Fihi, bunu, yəni südü. Və, zid, artır deməkdir. Nə, bizə. Və zid nə, bizə daha çox ver mənasındadır. Minhu, ondan, yəni süddən deməkdir. Və zid nə minhu, bizə ondan daha çox ver deməkdir. Bərəkətli et sözündən qəsd budur ki, bu südü içdikdən sonra onun gücü, enerjisi uzun müddət bizdə qalsın və yaxşı işlərə, əməllərə sərf olunsun. Bəzi qidalar yalnız aclığı aradan qaldırır, həmçinin bəzi içkilər də susuzluğu azaldır. Ancaq süd həm aclığı, həm də susuzluğu aradan qaldırır. Süd özündə protein, karbohidratlar, minerallar, yağlar, vitaminlər və suyu birləşdirir. Bu isə bizim vücudumuz üçün əla qidadır. Və zidnə minhu və bizə ondan daha çox ver. Yəni, ey Allahım, bizə gələcəkdə də süd ver və bizi bu nemətdən məhrum etmə. Bu qədər. YouTube-da Bəyyinə kanalına daxil olaraq digər dua və zikirləri əzbərləyə bilər, həmçinin mənalarını öyrənə bilərsiniz. Vəssəlamu aleykum.